Ay Tale. Tale. Elə o vaxtdan yatırsan. O vaxt Əsmər oyatmışdı, məni indi də sən oyadırsan. Hə, görsən. 2 il hissləri amma çox tez sözlərlə ifadə etmək qeyri-mümkün deyə. Yəni bu 2 il necə gəldi, getdi, heç öz xəbərim də olmadı. Elə biləm ki, dünən başlamışıq çəkilişlərə. Gəl məncə indi də nəsə başlamalıyıq. Dostlarla salamlaşmalıyıq Nuray. Hər vaxtınız xeyir gənclər. Hər birinizin xoş gördüyü Mag növbəti buraxılışı ilə sizlərlədir. Bilirsiniz ki, bizim yeni Mag müxbirlərimiz var. Onlar elə ilk süjetlərini hazırlayıblar. Və Mag Firuzənin K-pop haqqında süjeti var. Gəlin birlikdə izləyək və dans edək. Əziz gənclər, bu gün Magda Firuzədir. Bugünkü süjetimiz gənclərin maraq dairəsinə səbəb olan K-pop haqqındadır. Və biz hazırda Grifon Rəqs studiyasındayıq. Gəlmişik bu gün bu sənətin incəliklərini öyrənməyə. K-pop Cənubi Koreyadan gələn bir musiqi janrıdır və mədəni fenomenə çevrilib. BTS-in özünü sev kampaniyası və eləcə də özündən danış çıxışları kimi təşəbbüsləri gənclərə özlərinə inamları artırmağa, sevgini yaymağa və eləcə də çətinliklərin öhdəsindən gəlməyə kömək etmək məqsədi daşıyır. Blackpink 2016-cı ildə yaradılmış Cənubi Koreya K-pop musiqi qrupudur. Blackpink-in üzvlərinin çoxdilli bacarıqları var. Hansı ki onlar ingilis, yapon, tay, eləcə də Koreya kimi dillərdə mahnı ifadə edirlər ki, elə bu da onlara qlobal auditoriyaya çatmağa kömək edir. EXO 2012-ci ildə yaradılıb. EXO K-pop qrupları arasında rəqs performansları ilə tanınır və mürəkkəb xoreoqrafiyalar ilə diqqət çəkir. Qrupun səhnə enerjisi və vizual şousu onları izləyənləri valeh edir. Bildiyimiz kimi hazırda ən qlobal rəqslərdən biri K-popdur. Bu rəqs haqqında gənclərə nə kimi məlumatlar vermək istəyərdiniz? Hal-hazırda K-pop rəqsləri Azərbaycanda çox yayılıb. K-pop pop musiqi janrıdır. Nəinki musiqi janrı, həmçinin rəqsdir. Hal-hazırda K-popun özünə xüsusən öz tərzləri var, öz geyim tərzləri var. Həm rəqslərlə seçilirlər, həm musiqiləri ilə. Ona gənclər daha çox bu K-pop rəqsdən daha çox həvəs göstərirlər. Uzun illərdir ki, bu sənətlə məşğul olursunuz. Bəs burada nə kimi nailiyyətləriniz olubdur? Məhz K-pop-un nanşa bu yaxınlarda iyul ayında, iyulun 30-unda K-pop festivalı keçirdi Azərbaycanda. Biz birinci yerə layiq görüldük. Yəni, deyək, qrup rəqsləri üzrə 5 günlük məşqlərin sonu uğurlu nəticələndi. 5 gün və 7 saatlik məşqlər və biz birinci yerə layiq görüldük. Bu bizim üçün daha böyük stimul oldu və tezliklə Koreya səfirliyi tərəfindən təşkil olunan K-pop festivalı olacaq Azərbaycanda. Yenidən qatılmışıq festivala. Düşünürəm ki, uğurlu nəticə olacaq. Düzdür, tələbələrlə qatılmışıq ki, şans yaratmışıq tələbələrə. Amma komandama güvənirəm, uğurlu nəticə olacaq. Bəs gənclər üçün gələcəyə doğru nə kimi planlarınız var bu sahə üzrə? Bu sahə üzrə biz tələbələrimizə və digər K-pop həvəskarlarından şans yaradırıq. K-pop random danslar yaradırıq. Və oktyabrın sonlarında bizim öz konsertimiz olacaq K-pop rəqsləri üzrə. İstəyirik ora çoxlu insanlar gəlsinlər, rəqsi inkişaf etdirək Azərbaycanda. K-pop rəqsə maraq doğrudan da çoxdur və bura bütün insanları buraya dəvət etmək istəyirik. Gənclər, gördüyünüz kimi bugün K-pop haqqında yetərli qədər məlumat öyrəndik. Gələn görüşlərdə görüşənə dək. Hey Nuray, yadına da vaxtı sən də rəqs haqqında rubrika hazırlayırdın. Hə, indi estafeti ötürdüm Firuzəyə. Hə, yeri gəlmişkən, sən buz meydançasında olmuşsan da. Hə, elə ilk mən çəkmişdim də. Açılışı mən çəkmişdim, açılışda da elə mən yıxılmışdım. Hə, indi bax, gənclərimiz, yeni gənc maqlarımız orada bir sujet çəkiblər gənclərin əyləncəsi haqqında. Hə. Gəlin, nəyə təklif edirəm, birlikdə izləyək. Görək, necə əyləniblər? Baxaq. Nigar sənədləri mənə atdın. Göndərmişdim axı. Of, uşaqlar, bəlkə işdən sonra çıxaq arası gedək. İçəri şəhərə gedək. İçəri şəhərə nə qədər getmişik, başqa yer tapın. Əylənəcəyimiz bir yerə gedək. Bakıda buz meydançası var, bəlkə ora gedək. Əslində olaraq, həm də bizim üçün adrenalin olar. Onda işdən sonra yığışaq gedək. Onda uşaqlara xəbər verək. Onda qoy, mən Nuraya zəng eləyim. Ayda,
Səndə də kontrol olmadı da heç vaxt. Kontrolu yükləyirəm, amma hamısı borca çıxar. Yolda zəng edərik. Durun, onda hazırlaşın gedək. Harda qaldı? Gözlə, mən zəng edeyim ona. O, gələn elə o deyil. Çatdım. Şükür Allah'a, yenə hər yerə gecikirsən. Saçımı da arayırdım da. Gəlin uşaqlar, gəlin gecikirik, gəlin girək. Məncə, hə? Qəşəng idi. Gəlin evə də başqa yerə gedək. Uşaqlarla da xəbərləşib təkrar edəyəm. Amma bilirəm ki, gələn dəfə bundan da maraqlı olacaq. Gəlin uşaqlar, gəlin getdik. Of, Talih, əsəbləşirəm mən sənə. Yeyib-yeyib kökəmişsən. Bütün günü əlində belə yarı çörəklə gəzirsən. Sən qarnıma yemirəm ki. Talih, mənim yanımda yemək onda. Elə bir mənə göz damı verirsən. Sən neyini kilo olsam? Neyinirsən? Xanımdan neçə kilo olduğunu soruşur. Kilo deyil, o yaşlı, yaşlı. Yanımdan demə. Elə siz de yanımdan olsa diyata saxlayırsınız. Hüseyin de reallığı çəkib göstərib. Gəlin birlikdə izləyək. Sizin reallığınız. Gəl izləyək. Mən də rahat yeməyimi yiyeyim, imkan vermə. Hüseyin, narahat olma. Mən elə adamı ac qoyan həkimlərdən deyiləm. Ye, iç, yat. Səhər 12-də dur. Yağ, pendir, yumurta, mürəbbə, Allah nə verdiysə vur bədənə. Günorta, axşam da kalbasa, sosiska, aş, qril, düşbərə, nə varsa. Onsuz biraz qarnın var, o da əriyib gedəcək. Hə, Hüseyin, sabahdan dietaya başlayırıq. Deməli, yağlı, duzlu heç nə yemirsən. Tur, şirin, acı heç nə olmaz. Şirniyyat olmaz, ət olmaz, kartof olmaz, toyuq olmaz, süd məhsulları olmaz. Bir deyanın görüm həkim, bəs mən yazıq ac qaldım ki, mən bədbəxt nə yiyim? Qazlı heç nə olmaz, duşes olmaz, ümumiyyətlə kaloridən uzaq olmalısan. Yaxşı, bəs mən evdə nə yiyim? Yaxşı, deyirəm nə yiyəcəksən. Səhər 9-da dur, limonlu su, acı kofe iç, 3-5 dənə zeytun, bəsdir. İçirsəni. Yaşı, bu diyetada sən nə görmüşsən? Bax, təzə kuna var. Biz də dağılmışıq. Götür, birini. Yox, diyetada yemi bilmirsiniz məni. Mən həkimmə yalan danışa bilmərəm. Elə belə davam edəcəm. Siz yiyin isim uşaqlar, mənə fikir verməyin. Mən bu limonlu suyumlə xoşbəxtəm. Uşaqlar, neyəsə, nədir bu? Ver, görüm, mən də yiyim. Sevi, sən diyeta deyilsən, neyin sən elə? Nə diyetası? Bəsdə də hər gün limonlusu, limonlusu, bir dənə cips yemək, 100 kilosu deyiləmişə. Özüm-özümün həkimiyəm. Alın, siz də yiyin. Həm siz yiyəsiz, mən sizin ağzınıza baxacağım. Bəsdə də 5 günlük dünyadır. Yeyin, için kəf eləyin. Şey, baxıram keçən ayın bay arasında arıqlamaq əvəzinə kökəlmişsən. Həkim, eləyirəm hamısın. Yəni, evdə mən heç nə yemirəm də demək olar. Heç o bişən qazanın yaxınına belə getmirəm mən. Amma nə yeyirəmsə elə kökəlirəm. Yaxşı, inandım sənə. Gəl sənə təzə menyu hazırlayaq. İnan, həkim, mən evdə heç nə yemirəm. Yəni,
Hava suyuyla qidalanıram, inanın mənə. Hə, yaman da, kimi aldadırsan sən? Bu nədir toydan paylaşmışsan? Quzu kebabı altında da yazmışsan, nə gedir? Hə, işlərimiz yax kimi gedir. Deyəsən, məni gizlətməyi unutmuşsan. Bitti. Bugündən sonra sənə toy, yaz, ölü diri məclisləri qadağandır. Bundan sonra sənə təzə menyu hazırlayırıq. Bu səfər menyumuzda yağsız, duzsuz, qarabaşaq qaynaması, yanında da yaşıl çay. Salam mövsüm usta. Mənə bir dənə limuzin dönər, yanında da acika, yarım litrdə ayran olsun. Acından öldürən biraz tez olsun. Aha, oldu. Çox sağ olun. Bu da belə. Talib, bəyək yeyirdin, indi də içirsən. Nə içirsən? Frappuccino. Nə? Bu nədir? Bilmirsən, görsən, bilmirsən. Eh, Nuray, bu kofenin növüdür. Növüdür. Hə. Hətta bununla bağlı bir effekt də var. Frappuccino effekti deyirlər. Nuray süjet eləyib. Gəl, Nuray süjetinə baxanda sən də biləcəksən, bilməyənlər də biləcək. İzləyək. Bir fincan qəhvə, yoxsa yeni bir mədəniyyətin başlanğıcı? Çay yoxsa kofe? Çay. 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 Kofe. Niyə məhz kofe? Çünki yuxudan oyanmağa daha yaxşı kömək edir. Çay. Niyə çay? Çünki çay ucuzdur. Çay yoxsa kofe? Çay. Çay yoxsa kofe? Çay. Niyə çay? Kofe o qədər iyisi xoşum gəlmir. Mən narahat edir bunu öyrət. Çay. Çay. Niyə çay? Olur, mən kofe biraz azı gəlir. Onu içməyi xoşlanmıyor. Məncə kofe, çünki dərslərlə əlaqədar biraz yuxusuz qalmaq məcburiyyətindəyəm. Və kofein tərkibindəki kafein daha çox olduğu üçün oyaq saxlayır mən. Həm də enerji verir. Ona görə kofein tərcih edirəm. Payız ayları dedikdə ağla gələnlər şeir, yağış və qəhvə olur. Bəs qəhvə alanda nəyi bilməliyik? Bilirəm, qəribə səslənir. Kofe almaq üçün nəsə bilməliyik ki, söhbət frappuccino effektindən gedirsə, bu sualın cavabı bəlidir. Əgər biz kofe şoplardan qəhvə almaq istəyiriksə, fərqli isimlərin düzgün tələffüz etməyi, yəni ən azı double, extra, tall, high sözlərinin mənasını bilməliyik. Frappuccino effekti qəhvə ilə əlaqəli olan və yaxud heç bir əlaqəsi olmayan dəyişikliklərdir. Bir növ korrelasiyadır. Məsələn, dünyada yeni Starbucks açılmış ərazini düşünək. Bu ərazinin ətrafındakı mənzillərin qiyməti Starbucks açıldıqdan sonra ani olaraq artır. Bu artımın səbəbini isə iki arqumentlə izah etmək olar. Əvvəla, Starbucks dəyərlənəcək əmlakları əvvəlcədən bilir və orada yeni şöbə açır. İkincisi də, qəhvənin dəyəri o qədər yüksəkdir ki, Starbucks açılan ərazilər sonradan dəyərləndirilir. Gəlin bunu insanlar üzərində də sınayaq. Əlində qəhvə daşıyaraq gəzmək, frappuccino içərək dərs etmək insanların 90%-nə xoş təsir edir. Üzərində ad yazılmış fincanları paylaşmaq isə yeni estetika gətirir. Biz bunu özümüzü xoş hiss etmək üçün mü edirik, yoxsa qəhvə bizi xoşbəxt edir? İnsanlar kofeni niyə içirlər? Ən çox səbəb kofe içməyi odur ki, çox adamda işdən sonra enerjisi az olduğuna görə, kofein tərkibində kofein olduğuna görə içirlər ki, bol enerji və özlərini rahat hiss eləsilər. Bəs kofe mədəniyyəti haqqında bizə nə məlumat verə bilərsiniz? Sizcə var da oradan da elə? Bəli, mədəniyyəti var, çünki sakit məkan olduğuna görə və kofein çeşidləri daha çox olduğuna görə, hər gün inkişaf elədiyinə görə, müştərilər elə olur ki, yığışırlar və öz aralarında söhbət elə hansı kofi və hansı ölkənin kofisi yaxşıdır. Qəhvə, çay, fərq etməz. Bunlar sadəcə bir vasitədir. Öz əhvalımızı xoş edən elə biz özümüzük. Bəsdir, Nuray, bəsdir. Bəsdir, bəsdir. Voleybolu qoyaq qırağa, futboldan danışacaq. Bizim yeni Mag Sadiq Sabah Futbol Klubu haqqında geniş bir sujet hazırlayıb, gəlinində futbol oynayaq. Sabah haqqında öyrənəcəyik. Futbol əvəzkarlarının ürəyincə olacaq rubrikamız var. Sizi Premier Ligamızda iştirak edən futbol klublarımızla daha yaxından tanış edəcəyik. Bu dəfəki klubumuz Sabahdır. 2017-ci ildə fəaliyyətə başlayan Sabah Futbol Klubu ilk oyununa 1-ci divizyonda çıxıb. Ağgöylərin Azərbaycan Premier Ligasındakı debütü bir il sonra baş verib. Komanda Avrokuboklarda ilk oyununu isə bu il keçirdi.
Sabah Futbol Klubu uğurlu adımlarla ülke futboluna öz töhfəsini verir. Klub U13, U15, U16 ve U17 ligalarında qızıl medala, U14 ligasında ise gümüş medala sahib olub. Bundan əlavə Sabahın U12 komandası Türkiye'de təşkil olunan Rize Cup turnirində də qalib olub. Eyni zamanda Sabah Futbol Akademiyası 2019-cu ildən Xorvatiyanın ən böyük futbol məktəbi olan Dinamo Futbol Akademiyasının təcrübəsindən bəhrələnir. Elə müsahibimiz də Sabah Futbol Akademiyasının koordinatoru Adino Mustedanagic'dir. Bizə Dinamo Zagreb və Sabah Futbol Klubu arasındakı münasibətdən danışa bilərsiniz. Well, it's a cooperation which started in 2019. Bu 2019-cu ildən başlayan bir əməkdaşlıqdır. Pandemiya buna biraz əngəl olmuşdu. Çünki 2 ilə yaxın Azərbaycanda məşq etmək mümkün deyildi. Əməkdaşlıq yaxşı gedir. Biz oyuncuların daha yaxşı təcrübə qazanması üçün oraya zam edirik. The club has performed. Klub son 5 ildə uğurlu çıxış edib. Bəs qarşıdakı 5 ildə nə gözləmək olar? Yes, I'm happy with our. Bəli, mən son 5 ildəki inkişafımız mövzusunda çox şadam. Uğur haqqında danışırıqsa, uğur yalnız nəticələrlə göstərilmir. Çünki son 2 ildə akademiyada nəticələr yaxşı idi. Biz komandanın inkişafı üçün hər tərəfdə çalışırıq. Amma daha yaxşı inkişaf üçün AFFA'nın dəstəyinə ehtiyacımız var. Çünki biz yalnız mühitin imkan yaratdığı qədər inkişaf edə bilərik. What are the expectations? Bu il U19 komandasından gözləntilər nələrdir? Expectations for under 19 team. U19 rəqabətçil yaş qrupudur. Təbii ki, bütün yaş qruplarında rəqabət var. Bu oyunun məqsidi. Oyunları qazanmaq və daha sonra liqada qalib olmaq prioritet məsələdir. Və U19-da bu çox önəmli məsələdir. Buna görə də oyunçularımızı sadəcə oynamağa yox, həm də qalib olmağa hazırlamalıyıq. What's the role of the Sabah futbol klubunun uşaq futbolundakı rolundan bəhs edə bilərsiniz? Oh, that's a difficult question because I have. Bu biraz da cavablandırılması qəliz sualdır. Klub olaraq etmək istədiyimiz aydındır. Mümkün olduğu qədər gənc istedadları inkişaf etdirmək və mümkün olduğu qədər birinci komanda üçün oyunçular yaratmaqdır. Bu tək Sabah üçün deyil, həm də milli komanda üçün önəmlidir. Dostlar, çalışın vurduğunuz hər zərbə gol olsun. Buradayıq. Görürsən digər gənclər nə edir? Bax, bunu Mike xəbərdə öyrənəcəyik. İzləyək. Türkiyənin Gənclər İdman Nazirliyindən 10 nəfərli heyət ölkəmizə səfər edib. Səfər çərçivəsində Azərbaycan Respublikası Gənclər İdman Nazirliyi ilə əməkdaşlığın gücləndirilməsi üçün bir sıra məsələlər müzakirə edilib. Gençlik evleri ile sizin gençlik evi dediğiniz bizim sizin gençler evi bizimse gençlik merkezi adlandırdığımız kurumlar arasında mübadilə prosesini sürətləndirəcək. Gənclər mərkəzində Qarabağın alınmasında istifadə etdiyimiz və Texnofest festivalında nümayiş olunan texnologiyaları necə hazırladığımızla bağlı nümunələri göstərmək üçün Azərbaycandan təqribən 50 nəfərlik təlimçi dostumuzu 2024-cü ildə Türkiyədə qonaq edəcəyik. Nazirlikdə keçirilən görüşdə belə qərara gəldik ki, bizim gənclər evlərində çalışan bəzi mütəxəssislər yetişsinlər Türkiyədə təlimlərdən keçsinlər, yeni metod və üsulları öyrənsinlər. Və inşallah ki, bu mütəxəssis mübadiləsi proqramları öz nəticəsini verəcək, bizim birgə çox böyük layihələrimiz olacaq gələcəkdə. Gənclərimiz daha sıx, koordinasiyalı şəkildə bu siyasətlər icra olunacaq. Müzakirələrdən sonra qərara gəlinib ki, Bakı və İzmir şəhərləri arasında gənclik mübadilə proqramı daha da aktiv formaya gətirilsin. Qeyd edək ki, Türkiyəli qonaqlar Şəhidlər Xiyabanı, Heydər Əliyev Mərkəzi, Şahdağ Milli Parkı, Hərbi Qənimətlər Parkı, İçəri Şəhər və Xalçı Müzeyinə də baş çəkiblər. Qəhrəmanlar can verir yurdu yaşatmaq üçün. Gəlin mənim qəhrəmanım rubrikası ilə növbəti qəhrəmanı birlikdə tanıyaq. Otuz ildən çox idi ki, vətənimizin köksü paramparça idi. Artıq Qarabağ böyükdən kiçiyə hamının problemi həsrət ocağına çevrilmişdi. Bu parçalanmış vətəni öz qanı ilə bütövləşdirən, Qarabağı görməyib, ona müqəddəs sevgi ilə bağlı olan vətənin qəhrəman övladları şəhidlərimiz oldu. Bugünkü qəhrəmanımız ölməzliyi ilə əbədiyyəti ucalan şəhid Fərid Məhərrəmov Asifoğuldur.
Əslən Zəngilan rayonunun Cahangirbəyli kəndindən olan Fərid 8 fevral 2002-ci ildə Bakı şəhərində anadan olub. 2008-ci ildə Xocavənd rayon tam orta ümumi təhsil məktəbinin 1-ci sinifinə daxil olub. Daha sonra təhsilini Kəlbəcər rayon 17 saylı tam orta məktəbdə davam etdirib və 2019-cu ildə həmin məktəbdən məzun olub. Məktəbdə oxuduq illər ərzində idmanın qaydasız döyüş növü ilə məşğul olmağa başlayıb. Bu idman növündə davamlı uğurlar qazanan Fərid bir neçə fəxri adlara layiq görülüb. 2018-ci ildə Gürcüstanda keçirilən qaydasız döyüş üzrə yarışda erməni güləşçisini məğlub edərək ikinci yerə layiq görülüb. Fərid 2020-ci ilin may ayında Bərdə rayonunun en saylı hərbi hissəsinə həqiqi hərbi xidmətə yollanıb. Xidməti borcunu ləyaqət deyətirən İgid əsgər 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycan ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Goranboy, Tərtər və Ağdərə istiqamətindəki döyüşlərdə iştirak edib. 7 oktyabr 2020-ci il tarixində Ağdərə və Talış kəndi uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərərək şəhidlik zirvəsini ucalıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Məhərrəmov Fərid Asifoğlu ölümündən sonra vətən uğrunda Suqovuşanın azad olunmasına görə, Laçının azad olunmasına görə və İgidliyə görə medallar ilə təltif olunub. Bütün zirvələrdən uca bir zirvə varsa, o da şəhidlik zirvəsidir. Cabbarzadə Cavid Qorxmazoğlu 1997-ci il avqust ayının 10-da Bakı şəhərində anadan olub. O, ilk təhsilini 2004-cü ildə Bakı şəhəri Qubadlı rayon Qaralar kənd orta məktəbində alıb. 2015-ci ildə 316 nömrəli tam orta məktəbi yüksək qiymətlərlə bitirib. Həmçinin o, Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyası nəzdində oxatma idman növü ilə də məşğul olub. Orada da bir sıra nailiyyətlər əldə edir və medallarla təltif olunur. 2015-ci ildə hərbi xidmətə yollandıqdan sonra Cavidin atıcılıq üzrə təcrübəsi nəzərə alınaraq kəşfiyyatda snayper olaraq qeydiyyata alınır. 2016-cı ildə baş verən aprel döyüşləri zamanı Lələtəpənin alınması uğrunda gedən döyüşlərdə böyük şücaət göstərib, qəhrəmanlığı ilə seçilib. 2017-ci ildə isə əsgərliyini bitirir. Cavid Polat Həşimovun ölümündən sonra ailəsində heç kəsə demədən orduya könüllü yazılır və 27 sentyabrda başlayan 2-ci Qarabağ müharibəsində iştirak edir. Füzuli, Xocavənd, Cəbrayıl, Qubadlı, Zəngilan uğrunda gedən döyüşlərdə qəhrəmancasına döyüşüb. Cavid oktyabrın 24-də Füzuli və Xocavənd uğrunda gedən döyüşlərdə ayağından ağır yaralanıb. Şəhadət şərbətini içərək şəhidlik zirvəsinə ucalıb. O, 2-ci Fəxri xiyabanda dəfn olunub. Ölümündən sonra Ali Baş Komandan tərəfindən vətən uğrunda Füzulinin alınmasına görə medalları və vətənə xidmətə görə ordeni ilə təltif edilib. Allah rəhmət eləsin. Bugün yeni MAQ müxbirləri ilə birlikdə süjetlərdə bir çox mövzulara toxunduq. Bu mövzuların içində futbol da oldu, bu mövzuların içində əyləncə də oldu, bu mövzuların içində daha nələr oldu və əlavə olaraq hansı mövzuları bizim müzakirəmizdə görmək istəyirsinizsə, bunu bizə sosial şəbəkələrdən bildirməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək. Hələlik.